Mən yüzlərlə fərqli səhər rutini sınadıqdan sonra bugün sizə özüm üçün ən yaxşı və ən effektiv hesab etdiyim səhər rutinimi paylaşacağam və göstərəcəyəm. Hamımız bilirik ki, internetdə artıq yüzlərlə səhər rutini var. Hər kəs öz rutininin ən yaxşı olduğunu deyir və yəqin ki, doğrudur. Çünki səhər rutini çox fərqlidir. Hər kəsin həyatı fərqlidir. Gündəlik rejimi, məsuliyyətləri, işləri və məqsədləri dəyişir. Yəni, hamıya uyğun tək bir ideal rutin yoxdur. Siz öz həyatınıza və məqsədlərinizə əsasən araşdırmalı və sizə ən uyğun olanı tapmalısınız. Mən də məhz bunu etdim. Sözün həqiqi mənasında yüzlərlə rutin və metod sınadım. Amma İslama yönəldikdən sonra nəhayət mənə uyğun bir rutin tapdım. Davam edə biləcəyim, günlərimi daha səmərəli keçirməyimə kömək edən və hər yerdə tətbiq edə biləcəyim bir rutin. Hətta səyahətdə olanda və ya evdə olmayanda belə. Bəzən YouTube-da elə rutinlər görürsünüz ki, güya səhər çox tez durmalısan, soyuq duş qəbul etməlisən və s. Amma gəlin realist olaq. Sizə elə bir rutin lazımdır ki, onu yalnız bir həftə yox, uzun müddət və davamlı şəkildə edə biləsiniz. Əks halda tez yorulub dayandıracaqsınız. Mən bu məsələyə belə baxıram. Səhər rutinimi sizinlə bölüşməzdən əvvəl gəlin bir sual verək. Ümumiyyətlə, səhər rutini niyə vacibdir? Təsadüfi deyil ki, bu mövzu internetdə bu qədər danışılır. Səhər rutini həyatın strukturunu qorumaq və məqsədlərə çatmaq üçün əsasdır. Bunun həm elmi, həm də İslami əsasları var. İslami mənbələrdə, həm Quranda, həm də hədislərdə struktur və davamlılığın önəmi vurğulanır. İslamda gündə 5 vaxt namaz var və bu namazlar günəşin doğuşu ilə batması arasında müəyyən vaxtlarda qılınır. Bu da gün ərzində aiq olduğumuz vaxtların sistemli olmasının əhəmiyyətini göstərir. Hədislərdə isə Peyğəmbər Məhəmmədin həyatından çox nümunələr var. O belə buyururdu, Allaha ən sevimli əməllər az olsa belə, davamlı edilən əməllərdir. Bu da nizam-intizamın nə qədər vacib olduğunu göstərir. Elm də bunu təsdiqləyir. Müxtəlif araşdırmalar sübut edir ki, ardıcıl rutinlər zehni və fiziki sağlamlığa müsbət təsir göstərir. Məsələn, araşdırmalar göstərir ki, sabit rutinlər performansı artırır, stresi azaldır və ümumi sağlamlıq vəziyyətini yaxşılaşdırır. Mənim üçün rutinə sahib olmağın üçüncü səbəbi isə şəxsi həyatımla bağlıdır. Gündəlik işlərim və məsuliyyətlərim çoxdur. Mən bir neçə biznes və layihə idarə edirəm və struktur olmadan hər şey tam qarışıqlığa çevrilərdi. Gəlin indi mənim səhərlərimi necə keçirdiyimə baxaq. Amma əslində səhər rutini səhərdən başlamır, bir gün öncədən başlayır. Bütün bu özünü inkişaf mütəxəssisləri səhər rutinlərindən danışır, amma mən əminəm ki, gecə yatmaq saatınız səhər rutininizin təsirini ciddi şəkildə dəyişir. Məsələn, gecə yatmağa çox gec getməklə erkən yatmaq arasında çox böyük fərq var. Axşam necə yatırsınızsa, səhər də elə o cür oyanırsınız. Ona görə səhər rutinimi izah etmək üçün əvvəlcə axşam rutinimi göstərməliyəm. Hazırda qışdır, ona görə də günün son namazı olan işa namazı artıq erkən vaxtda olur. Yayda isə bu daha gec olur. Mənim nə vaxt yatmağım və nə vaxt oyanmağım ilin vaxtına görə dəyişir. Amma iki şey var ki, mən həmişə etməyə çalışıram. Birincisi, ən azı 7-9 saat keyfiyyətli yuxu almaq. İkincisi isə 3-2-1 qaydasından istifadə edirəm. Bu qayda belədir. Yatmazdan 3 saat əvvəl yemək yoxdur. Çünki qidanın həzm olunması vaxt aparır və tox halda yatmaq narahatlıq yarada və yuxunun keyfiyyətini poza bilər. Yatmazdan 2 saat əvvəl su və ya digər içkilər yoxdur. Çünki yatmazdan əvvəl çox maye qəbul etmək, gecə yuxudan oyanıb tualetə getmə ehtimalını artırır. Yatmazdan 1 saat əvvəl isə ekran yoxdur. Çünki ekranların yaydığı mavi işıq beyinə yanlış siqnallar verir və yuxunu pozur. Şam yeməyindən sonra çox vaxt artıq yavaş-yavaş sakitləşməyə çalışıram və işləməyi dayandırıram. Ən çoxu bəzi son e-mailləri və ya işləri bitirirəm. Sonra sabahki günümü planlayıram ki, səhər duranda nə edəcəyimi dəqiq bilim. Sabah üçün hər şey planlandıqdan sonra laptopu bağlayıram və yatmağa hazırlaşıram. Rahat paltar geyinirəm, özümü səliqəyə salıram, dişlərimi fırçalayıram və s. Həmin andan etibarən gecənin qalan hissəsində ekranlardan və mavi işıqdan uzaq durmağa çalışıram. Bunu qırmızı şüşəli mavi işıq bloklayan eynəklərlə edirəm və onlar həqiqətən mükəmməldir. Baxın, fərq nə qədər böyükdür. Mavi və parlaq işıqlar yox olur, hər şey qırmızı görünür. Çünki qırmızı işıq yuxunu yaxşılaşdıra bilər.
Qırmızı işıq beyində melatoninin yuxu ilə əlaqəli hormonun ifraz olunmasını stimullaşdırır. Sonra isə günümü çox vaxt biraz düşünərək, refleksiya edərək və ya təxminən 1 saat kitab oxuyaraq bitirirəm. Yatmazdan lap əvvəl masamdan ayrılıram və bir neçə dəqiqə Qurandan bir neçə səhifə oxuyuram. Yatmağa getməzdən öncə öyrəndiyim ən yaxşı həyat hilələrindən biri də sabah üçün hər şeyi əvvəlcədən hazır qoymaqdır. Sabahki günümün planını artıq qurmuş oluram, amma eyni zamanda səccadəmi, Quranımı və sübh namazının vaxtına qurulmuş zəngli saatı olan telefonumu da hazır edirəm. Daha sonra hidayət və qorunma üçün dua edirəm və yatıram. Səhər məni zəngli saat oyadır. Amma elə o zəngli saat yox ki, adamı bezdirib əsəbiləşdirir, tam əksinə. Məni oyadan azandır, İslamda namaza çağırış, məscidlərdə eşitdiyimiz o səs. Məncə oyanmağın ən sakit və ən rahat yolu məhz budur. İşıqları yandırıram və azan səslənərkən biraz ayılmaq üçün özümə vaxt verirəm. Bu adətən bir neçə dəqiqə çəkir. Sonra zəngi söndürmək üçün yataqdan qalxmalı oluram və beləcə gün rəsmi şəkildə başlayır. Görmüsünüz? Videonun yarısına çatdıq və yalnız indi səhər rutinimə gəldik. Bu da göstərir ki, bəlkə də axşam rutini səhər rutinindən daha vacibdir. Amma bunu siz özünüz qərar verin. Zəngi söndürəndən sonra birbaşa hamama gedirəm. Dişlərimi fırçalayıram, dəstəmaz alıram, özümü yuyuram və namaz qılıram. Məhəmməd Əlinin dediyi kimi, mən hər səhər namaz qılıram. Səhər durub dişlərini fırçalamaq, ağzını yaxalamaq, bu dünyanın gətirdiyi günahı və pisliyi özündən təmizləmək, qulaqlarını və bədəninin hər yerini yumaq, ayaqda dəsmal üstündə dayanmaq, ayaqqabısız, üzü şərqə tərəf. Kainatı yaradan Allahdan məni daha yaxşı etməsini, daha güclü etməsini, mənə daha çox güc verməsini istəmək. Bu gün ərzində 5 dəfə edilir. Mən də həmişə sübh namazından bir neçə dəqiqə əvvəl oyanmağa çalışıram ki, əlavə 2 rükət namaz qılım. Çünki Allahın elçisi buyurub, sübhdən əvvəl 2 rükət bu dünya və ondakı hər şeydən daha xeyirlidir. Bu da İslamda strukturun və günə tez başlamanın nə qədər böyük əhəmiyyət daşıdığını göstərir. Namazı bitirdikdən sonra yenə Qurandan bir neçə səhifə oxuyuram. Necə ki, axşam yatmazdan əvvəl oxumuşdum. Bəzi günlər daha çox, bəzi günlər daha az oxuyuram. Amma günə və günü bitirməyə, mənəvi biliklə başlamaq və bitirmək çox gözəldir. Xüsusilə də ətrafımızdakı bu materialist və qarışıq dünyada. Bu, mənə böyük daxili rahatlıq verir və günümə düzgün şəkildə başlayıb düzgün şəkildə bitirməyimi təmin edir. Sonra qısa bir dartınma edirəm və birbaşa işə başlayıram.